اللهم صل على محمد وآل محمد أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والعاقبة للمتقين ثم الصلاة والسلام على رسول الله الأمين أعني أبا القاسم محمد اللهم صل على محمد صلى الله عليه وآله وسلم وعلى أهل بيته الطيبين الطاهرين المعصومين سيما ناموس الداهر ولي العاصر حجة ابن الحسن عجل الله تعالى فرجه الشريف لعنة الله على أعدائهم أجمعين رب أشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفكه قولي السلام عليكم ورحمة الله Peyğəmbər və ali peyğəmbərlərin kəmal-i cəmali ilə ağamız, seyyidimiz, mövlamız, başımızın tacı, qəlblərimizin nuranı yeti. Ağah İmam Zaman əleyhissalamın salamət olması. Nazənin qəlbinin bizlərdən razı və xoşnud olması. Düşmənlərinin məhvii, zühur və qiyamının təziliyənə səlavət hədiyyələ. Allahu səlla <Sessizlik> ala Muhammad Vâ da illallah. Bu ta'al gelen günlerimizi hayır Elesin inşallah. <laughs> İbadet, itaatlerimizi bu mübarek ayda <laughs> kabul eylesin. Ve bu mübarek ayı ömrümüzde sonuncu mübarek ay karar vermesin inşallah. Allah Allah Taala və təbərarəf ölənlərimizə rəhmət, qalanlarımıza salamət eləsin. Tövbələrimizi, dualarımızı, münacatlarımızı bizdən qəbul eləsin inşallah. Xəstələrimizə şifa, acil və övladı olmayanlara övlad, inayat eləsin inşallah. Dualarımızın qəbulu üçün peyğəmbər və əhl-əbeytənə səlavət. Allahumma salla ala Muhammad, ali Muhammad. Mərifət bəhsində 70-lik e, nəfsin tərəflərini bəhs eləyirdik. <coughs> Dedi ki, nəfs bir neçə bölümdən ibarətdir. Nəfsə e, lavama elə bir ki, sağ tərəfə, müsbət tərəfə e, əgər insan nəfs-i ləvvamədən istifadə edə bilməsə, yəni nəfs-i ləvvamə olmasa, danlaq nəfs olmasa, danlamırsa onu, onda həmən nəfs əmmarı olacaq. Danlamırsa, onda əmr eləyəcək. Əmr eləmirsə, danlayır. Deməli, nəfs əmmarı olsa, yəni əmr edən nəfs olsa, artıq İblisin əsarlətinin altındadır, iblisin əmrlərinə tabe idi. Ağar ləvamusa ki ləvaməni bəhs eləyirdik. Dedi ki, e, nəfsə ləvama, yəni danlayan nəfs. Dedik, Qiyamət surəsinin 1-ci 2-ci ayəsində Allahu Taala buyurur. Bismillahirrahmanirrahim. La uqsimu bi yawmil qiyamah, yəni and olsun qiyamət gününə vəla oksemobin nəfsil ləvvamə və andolsun nəfsil ləvvaməyə andolsun danlayan nəfsə andolsun danlayan nəfsə mənası budur ki insanınki nəfsi onu danlayır yəni Allah tərəf birinci qədəmini atır zəif qədəmdir amma hərəkət edən qədəmdir. Yadınıza gəlsə, belə bir rivayet köhnədən arzələmişdik. Əimə yətar buyurur ki ən üstün əməl qısa amma davamiyətli əməldir. Məsələn, ömründə bir dəfə gündə 5000 la ilah illallah deyəcəksənsə belə gündə 5 dənədir, hər gündür. Və bir də görəsən ki, məsələn 20 ildir deyirsən. Məsələn. Deməli, kallə və advam. Kallə yana azdır, amma advam davamiyyətlidir. Allahın davamiyyətli aməldən xoş gəlir. Davamiyyətli. Belə bir riwayat yadıza gəlsə, demişdik sizə. Deyirlər ki, Ağarəsulullah əyləşmişdi dəhiyə kəlbi ilə hansı ki Mədinədən uzaqda yaşayırdı. Amma çox mömin idi. Uzaq olduğuna görə, yaşlı kişi olduğuna görə gec-gec gələrdi Ağarəsulullahın yanına. Gec-gec gəldiyinə görə Həzrət Cəbrailə nəhay salam. Onun cildində gələrdi peyğəmbərlə görüşərdi lazım. <laughs> Dillər bir dəfədə Təhəy-i Kəlbinin cildində Həzrət Cəbrail əleyhissalam peyğəmbər əleyhissalamla Mədinənin səhrasında əyləşib söhbət edirdilər. Həmin vaxt Əbuzər Rəffari keçirdi oradan. Gördü ki, Ər-Rasulullah Təhəy-i Kəlb ilə xəlvət eliyiblər. Da bilmir ki, Cəbrayildi. Elə bilirik ki, Təhəy-i Kəlb idi yaxınlaşmır. Qranadan dönür keçir. Ki yəni olmaz da yaxınlaşmaq. Yəqin qəlbətə sözləri var, söhbətləri var, sirrləri var. Yəni mən məni olmayım bu mənada. Həzret Rəsulullah Cəbrayıl əleyhissələma buyurur ki, tanıyırsan Əbəzərdir. Həzreti Cəbrail arz edir Rəsulullah'a ki, bilirəm onun haqqında iki də şey deyəcək. Əbəzərın haqqında iki şey deyəcək Hz. Cəbrayil. Deyir ki: Ey dostum peyğəmbər. And olsun Allahın izzət və cəlalına. Əgər birdən Əbəzər salam versəydi, cavabını alardım. Bir, can kimdir? Bir də bir söz deyim sənə Rasulullah'a. Deyir ki, bir söz deyim sənə. Əbazarın bir duası var gələndə səsləşərsən. Mələklər Allah'a münacat edəndə o dua ilə münacat edirlər. <coughs> Gündəbazar <əb> kimdir? <coughs> bu elə bil ki, istəsən gəlib bu həddə çatasan nəfs lavamədən başlayır. Bu başlanğıcdır. Nəfsin başlanğıcı burdandır. Həndiyər Əbazarə Rəffari bir dəfə eləməyib də o duanı. Gör hər günkü duasıdır ki, mələklər o duanı deyir, Allah məni azad eləyir. Deməli qəllə və ədvəm azdır, amma davamiyyətlidir. Belə bir cümlə dərsləmişdim sizə ki, bir zikrimiz olsun, illər onu eləyək, hər gün eləyək. Bir gün oturan da özümüz özümüzə deyək ki, "A mən filan zikri 20 ildir edirəm." Belə bir zikrimiz olmalıdır bizim. Elə bir zikrimiz olmalıdı ki, 10 il, 20 il, 30 il ibadat eləyək və biz o zikri hər gün eləyək. Qiyamət günündə də biz o duaya məşhur olaq. Mələkiyə çevirsin. Bəli, mələkiyə çevirsin və o duaya məşhur olaq. Rəcəb əhlin niyə? Ey Rəcəb əhli deyə Nida elə illər qiyamət günündə ayrıca çağırırlar Rəcəb əhlin. Çünki hər il Rəcəb ayının 1-dən 30-na qədər o ayı hörmət eləyiblər. Nə hörmət eləyiblər? Bu mənada ki, məsələn, necə Ramazan var ki, hörmət eləyirlər, o cür yox. Bu mənada ki, sırf əməl eləyiblər, muğait olublar Rəcəbin gecələrindən, gündüzlərindən. Bax 9 gün Ramazan var ikdən gedib. 9 gün getdi. Yəni 3də 1 getdi. Görəsən səhavət nəyənədir? Bu 3də 1 Ramazan müvarrihdə nəyənədir? Heçmən bilmədim ki, Hacan başladı 9 gün, Hacan getdi ki, mən nəsə də eləyim. İndi təsəvvür elə qəsd qoyuram qabağımı ki, ilahi bacarmadım, 9 gün getdi, bilmədim. Bu ikinci 9-dan nədir? 2 9-dan ki, önümdə var. Muğayit olacağam bir də gözcük ki, Fitr bayramının namazını qılırıq. Onda yana Allah deyici ilahi gələnin Ramazan var ki bir də ver. Mən onda belə eləyəcəm. Yox, yalandır. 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 İnsan hər Ramazanı bərəkətli de belə deyir. İnsan hər Rəcəbdən qabaq deyir, Rəcəbi belə eləyəcəm. Birdə görür Şəaban başlayır. Dir Şəabanı belə eləyəcəm. Birdə görür Ramazan başladı. Dir Ramazanı belə eləyəcəm. Birdə görür ki Fitr deyir. Birdə görür gələnin Rəcəb gəldi. Yəni həmişə biz belə demişik. Yadınıza salın. Xatırlayın. O günləri ki biz belə demişik. Yadınıza salın. Doğrudan da belə demişik. Biz həmişə demişik belə. Biz hər gün deyirik belə ki indi tələsik qılıram namazı. Sonra sabah işimdən yondam nə düşsün, rahat qılaram. 30 il keçib üstündən. O cümlənin üstündən 30 il keçib. Biz həmişə belə demişik. Biz haçan nəfsimizdən məğlup olmuşuq? Olmamışıq və 94 dəstidir. Biz elə bunu bəhs eləyirik. Ki ya eyəlləzina əmənə alaykum anfusakum maide 105. Ey möminlər, nəfsünüzdən moğəyət olun. Nəfsünüzdən moğəyət olun. 94 dəsti biz istəyirik ki, nəfsimizdən moğəyət olaq. Nədir bu nəfs? Necə moğəyət olaq və s. Rəhman hə bəslərdir. Növbə nəfsil ləvvamənindir. Dedi ki, Nəfs-i ləvvamə, yəni sərzəniş eliyən, danlayan nəfsdir və arzuldu ki, bu da Qiyamət surəsinin əvvəlki ayəsində öz əksini tapıb. Bunun da mənası budur ki, insanın həm əqli qüvvəsi işə düşməlidir, həm də qalbi dirilməlidir. Əqli qüvvə və qalbin dirilməsi. Bu iki şey baş verməsə Nəfs ləvvamı baş verməyəcək. Yəni nəfs danlamayacaq. İki məsələ mütləq hərəkətə keçməlidir. Birinci nədir? Əqli qüvvə. Yəni hiss, xəyali, vəhmi kənara qoymalısan. Mən demirəm onsuz yaşamalısan, olmaz. Mənim əlim dəyir. Dəyirsə, bu hissə qüvvədir almaya baxıb gözümü yumub şəkilin götürürəmsə zehnimə, xəyali qüvvədir. Şəkil gəlmir, amma ağıl da deyil, vəhmi qüvvədir. Unsız olmaz. İnsan bununla yaşayır. İnsan bununla doğulur və bununla ölür. Amma Hudavend mutal, Qur'an-ı Kərim, Ağara Sullahu, Əhləbeytəleyhimussalam hansı bizə Buyururlar ki, düzdür bu mərhələ var, amma hissdən, xəyaldən, vəhmdən dayanmayın, keçin qabağa. Çünki hissdir, xəyaldır, vəhmdir sizi nəfs-i əmmariyeyə tərəf aparacaq. Nəfsünüzü əmmari eləyəcək. O sizi zəmr eləyəcək. Siz onu əmr edə bilməyəcəksiz. Hə? Sual. Yəni bəndə sual verirəm. Sual. Dırsan ki, mənim ağlım sıfır. 100% işləyir. Bunu deyirsən. Bu cümləni iddia eliyən insan xəyalbaz ola bilməz. Hesbaz ola bilməz. Vəhmi vəhmə aldana bilməz. Bu iddianı hər kəs eləyirsə ki, 100% mənim ağlım işləyir. Deməli onun o hissə qapılmır. Xəyal onu aldata bilməz, vəhmi onu aldata bilməz, hə? Amma naməhrəmə baxır. Baxsan aməhrəmə, deməli orda hiss, xəyal və vəhn qüvvəsi işləkdir. 1% işləyirsə, ağıl qüvvəsi 99-dur. Nə qədər bu çox alır? Ağıl qüvvəsi azalır. Ordan yerdə bir insan 10% xəyalbaz olsa, 10% hissə qapılsa, 30% vəhmi ona latsa, ağıl qüvvəsi 50% isteyəcə də. Bu 50 oldu da? O da elə işləyəcək. Biz elə bilərik ki, mənim vəhəm qüvvəm işləsə də belə, yəni mən naməhrəmə baxıram, düzdür, amma ağlım 100% işləyir bu mümkün deyil. deyil. Ağlın 100% işləməsi qəlbidən su içməsidir, qəlbə tabe olmasıdır. Ağlın qəlbə tabe olmasının mənası budur ki, aql əmr olur, yəni ağla əmr olur və aql nəfsə əmr eləyir. Nəinki nəfs ağla əmr eləyir. Əgər naməhrəmə baxırsansansa, yalan danışırsansansa, dünya pərərsansansa, dünya məhəbbəti qəlbində varsa, deməli nəfs sənə əmr eləyir. Nəfs sənə əmr eləyir. Nəfs sənə əmr eləyirsə, nəfsün əmmarədir. Əmmarədirsə, girişi ki ləvvamıdır, sən ora gəlib çıxmırsan. Deməli ağlın işlək vəziyyətdə deyil. O ki deyirsən, ağlım işləyir, yalan deyirsən. Deməli birinci məsələ nədir? Nəfs ləvvamə halına düşsə, hardan bilək ki, bizim nəfsimiz ləvvamə halına düşüb düşməyib? Birinci məsələ. Birinci məsələ budur. Əqli qüvvə hoda düşməlidir, işə düşməlidir, hərəkətə gəlməlidir, roşd tapmalıdır, inkişaf etməlidir, təkamülə tərəf getməlidir, kamilliyə doğru getmək əslidir. Hərəkət etməlidir. Hərəkət etməlidir. Yəni əqli qüvvə dayansa paslanar mütləq hərəkətli olmalıdır. Bu 1. ikinci. İkinci onun yatmış qəlbi oyanmalıdır. Deməli, əqli qüvvə işə düşsə 1, yatmış qəlbi oyansa 2. Bu iki şey baş tutsa, nəticə nə olacaq? Nəticə budur. İnsan düzlən əyrini dərk edə bilər haqla batılı seçə bilər. Haramla halalı seçə bilər. Pakla napaqi seçə bilər. Elimlə elimsizliyi seçə bilər. Vəhəmdən əqli seçə bilər. Bu iki şey inşaf eləsə, hərəkətə keçsə, bu şeyləri bilir. Bu şeyləri bilən insan artıq nəfsə ləvvam ədət. Yəni girişi artıq baş tutub. Əmmarə deyil nəfsə ləhvamədir. Düzdü zəyifdir. Düzdü təsir qüvvəsi zəyifdir. Düzdü zəif hərəkət eləyir. Amma əsas budur, hərəkət eləyir. Bizdən də istənilən nədir? Bizdən istənilən budur ki, hərəkətə keçsin. Əsl məsələ budur. Deyir, bəli, e, baxmayaraq ki Onun daxili işləri daxili zəyifdir, o qədər də təsiri yoxdur, amma əsas məsələ budur ki, onun daxili hissi oyanıb. Daxili hiss edəndə o his qüvvəsi var, onu demir ya. Daxili hiss edəndə onun qəlbindən söhbət gedir. Yəni artıq onun qalbi nədir? Oyanıb. Allah rəhmət eləsin Cəlaləddin Rumi'ni. Bu məsələni indi ikinci məsələ var burda. Onu sonra deyəcəm axırda. Bu məsələni Cəlaləddin Rumi Məsnəvisində lap əvvəlində qəşəng nəzmə çəkib. Elə qeyd elədim ki, bir yerdə oxuyalım onu. Yeri var. Beş nə az ney çün hekayət mi konad? Qəşəng məsələdir. Deyil eşid neydən. Ney yoxdur qamışdan düzəldirlər. Deyir eşid qamışdan. İndi o qamış demir də nə idi? Deyir eşid nəyəndən hansı ki hekayət eləyir. Yəni neyin hekayəsi nəşid. Ez codayı şikayət mürəkkənət. Ayrılıqlardan şikayət eləyir. Eşid nəyəndən ki şikayət eləyir? Nədən şikayət eləyir? Ayrılıqlardan şikayət eləyir. O səs keç çıxan ondan bir On səsi nalədir. Ordan gəlir. Doğrudan da nə hiss edəsən ki, nalədir də. Hə? Onu ki qamışdan düzəldirlər, qəşəng qona deşirlər, barmaqlarla istifadə eləyirlər. Ordan ki onu qırıblar. Öz kökündən. Hə? hə, əslindən onu ayırıblar. Götürüb gəliblər cəmiyyətin içinə, onu deşiblər, onu bahala salıblar. İndik onu üfürürlər, o qışqırır. Deyirlər qışqırığı nalədir. Şikayət eləyir oradan o qəşəng nəzmə çəkib məsnəli. Caz neyə stontan məra bəburidənd. Dil belə deyir ki məni ney neyçilikdən məni bəboridənd doğruyib götürüblər. Yəni qamışlıqdan götürüblər məni. Nixt sözü var. Nist. nist. Burada deyə nəyestan. Bir də nə orada e, belə də i hərfi olmasa orda qoymasa desə nistan. Deməli nist. Yəni deyil. Şəy, yəni yox. Nist. Neydi, yəni boşdur. Yoxdursa boşdur. Deməli ora boşluqdur axı. Nəyə üfürsən? Boş havadır. Ama qışqırır qışqırğı oradı amma boşavadır. Dir kəznin eystan ta məra bəbəridənd. Məni qamışlıqdan doğrayıb gətirib gəliblər bura. Sonra nə mə hamsını yazmamışam, bəzi hissələrini yazmışam. Dir sinə xahəm şorha şorhe, şorhe az fəraq. Dir ki sinəmi elə bir ki o nəfəsi çatmayanın insanlar olar köynəklərini yortallar əbələ. Kim nəfəsin çatmır, əslində içinə çatmır. O elə bilir ki, köynəyin yaxasını cırsa çatacaq nəfəs. Bildiniz? Elə olur də o halda dişir. Nəfəs ala bilmir. Cırımın yaxasını ki nəfəsə, nəfəs bayırdan daxil olmur ki, ağızdan daxil olur. O da ki köynəyinlə bağlanmır ki. Amma nə dedisə sinəsini dartır, cırır ki, nəfəsim çatmır. Deyir ki, sinə xahəm surhə surhə az fəraq. İndi deyəndə sinəmi yorturam o fəraqdan. Ordan uzaqlaşmışam. Sinəmi yırtıram ki, məni ordan doğrayıb yetirib gəyiblər bura. Ardana gəlib, qamışlıqdan gəlib, əslində insan içnə gəlib, amma bezib insan içindən. Da nəgə də insan o qoyur, götürür, üfürür, qoyur, overs götürür, üfürür, qoyur. Elə nə deyir, məni doğradılar, məni dəlik-dəliyi, dəşik-dəşik gələdilər. Sonra elə hər gələn məni üfürdü, bildin? Amma başa düşmədilər ki, məndən halə eləyirəm. On naləmə başa düşmədilər. O mənim qışqırığımı başa düşmədilər. <laughs> Sinə xal, həmsor, həsor hey az fəraq, ta bəgüyim şər, dərdi istiaq. Dilim olsaydı, dilə gələrdim. Mənim sözlərimdir ya bunlar izahır. Dilim olsaydı, dilə gələrdim. O, o fəraqdan bunlara danışardım ki. Nəyinirsiz siz? Bəstürün üfürdüz məni. Bəstür mən bu səsi çıxartdım. Yəni Mən məni qaytarın ora. İstəmirəm mən sizin əlinizdə üfrülüm və bu naləm ahın aləm çıxsın. Bunu istəmirəm. O fəraqdan yanıram. Məni qaytarın ora. Deyir tabe qoyuyam şərh-i dərdi ihtiyac. Yəni qayıtmaq o ihtiyacı, ihtiyac haqqında, şövhq haqqında danışırıq. Hər kəs ku durmand Az əsl xiş mən başa salardım onları. Mən məni üfrəni mən başa salardım ki, məndəki bu yanğı yanğı e, musiqi çıxır, sən onu eşidirsən, sənə ləzzət eləyir, qulağa sanlara da ləzzət eləyir. Deyir, mən dilə gəlsəydim, digər də bunları ki, hər kəs q durmand. Az əsl xiş hər kəs öz əslindən uzaq düşdü, baz soyuqdur, rozqar vəsl xiş bucür qışqıracaq. Bucür nalə eləyəcək. İndi bunu nəyi çevir insana? Təsəvvür eləyin. İnsan qamışı kəsib, dəşik-dəşik eləyib, üfürür, onun nalə eləyir. Bu qamışdır. Qamış başa düşdü əslini. Və ona üfürdükcə nalə elədi. Sinəsini yurtdu fəraqdan, ihtiyaqdan, şövqdən. Hə, amma bu insan ki, onu üfürür, özü hardan gəlib, ona başa düşmədi. Qalmış başa düşdü, amma bu insan başa düşmədi. Özərsiniz. Bəli. Bu qədər kiburun hardandır? Bu qədər ria, üçbün hardandır? Bu qədər günaha məğrurluğun hardandır? Bu qədər günahdan ləzzət alınmağın hardandır? Bu qədər insanlara zülm etməyin hardandır? Bu qədər zülməndən ləzzət almağın hardandır? Hardandır bular? Sən buları hardan gətirmisən? Bu zülmü hardan gətirmisən? Bir də görsən ki, bir insandan gözlənilməyən bir dənə zülm baş tutur, baş verir ki, sən gözləmirdin ondan. Oturub əlvi qoyursan belə çənəvə gedib fikrə dalırsan və qucaqlayırsan dizdərvi fikrə dalırsan ki mən bundan gözləməzdim. Bu nə zülmdür bu? Bununla baş verdi. Yəni bu fikirləşmədi ki belə etmək olmaz. Yəni insan fikirləşmir. İnsan haçan fikirləşmir? Olaq ki məad yoxdur. Yəni öləcəyəm, diriləcəyəm və mənə soruşulacaq edəcəklər, məndən soruşacaqlar. Bir insan ki zülm eləyir, çün məadı yoxdur. Kimin məadı yoxdur? O adamın məadı yoxdur ki, təvhidi yoxdur. Bir olmayandan sonra 2, 3, 4, 5-in əhəmiyyəti yoxdur ki. Bir yəni təvhid. Olmayandan sonra 2, 3, 4, 5 yəni ədlidir, nübüvvətdir, imamətdir, məad d mənası yoxdur ki. Birinci budur. Birinci təvhiddir. Birincisi insan bilməlidir ki, Allah var. Tapmalıdır. İkinci, tapdığı Allahı bilməlidir ki, tohiddir. Bir dənədir, yeganədir. Bunu bilməlidir. Da belə yox hey, inşallah gədərəm, maşallah gələrəm, yox hey. İnşallahını elə zalim də deyir. Birdi görsən ki, zalimdir, maşallah deyir. Deyirlər. Deyirlər. Hə? bir o qədər zalimdir ki Allah qoymur məsələn ə, özü gətirə bilmir axı Allah deyə bilməz tanrı deyir və sair belə şeylər deyir. Ə şimdi birini çağırmalıdır ki Allah verdi də aldı məcburdur desin Allah verdi.öldüm bəzən dünya insanı vacdar edir ki bir dəfə də olsa Allah desin. Bir dən Allah verdi çıxartacağımın qabağına o da deyə Allah deyəcək axır bir də. <laughs> yəni insan belədir insan əslindən ki uzağa düşdü belədir bir bazcığı yadır rozu qarı vəsləxi dalıcan deyir hər kəsə zənnlə xodshot yavremən indi de, deyir hər kəs burada zənn el mənasındadır hər kəsə zənnlə xodshot yavremən də hər kəs öz zənnliyi ilə məyə başa düşdü yəni fikirləşdi ki bu qamış da yazdı Bu qədər üfürməyin bunu. Bu qədər ağlatmayın bunu. Bu qədər nalə bəstə buna. Da ayrılıb ordan bəstə buna. Bir də üfürüb bunu nə edəmiyön? Nalə və ahun nalə içində saxlamayön. Əzdəruni mən necəsə əsrarım. Zənn elədi. Amma onun mənim içimdən xəbəri yoxdur. O bilmir ki, əgər zənn etmesəydi Elimdən baxsaydı mənə, bilərdi ki, mənim qəlbimdən hansı əfxanlar çıxır. Həzır nağlələr çıxır. Mən necə sızıldıram. Əslimdən uzaq düşdüyüm üçün mən necə sızıldıram. Doğrudan da deməsən bu cümləni, olmur. Yırsan ki bu zalimdir. Kimdəsə də zalimdir. Məsələn götürək Fəriləni. Məsələn götürək Qavrunu. Məsələn. Bəndanın özünə təəccüblüdür. Məsələn Qavrun ya Firon deyək ki 20 yaşından özünü tanıyıb. Məsələn deyirəm. Deyək 80 yaşında də ölüb. 60 il. Gəl 60-ı vuraq 365-ə. Bir rəqəm çıxacaq ortalığa. Yəni 60 ili günə vuracağıq. Soru vuraq bunu 10-a. Ayları çıxartarıq, günləri çıxartarıq. Soru vuraq 24-ə. Sutkaya çıxartarıq. Sonra 60-a vurarıq. Saata çıxartarıq. Maraqlı budur bəndəyə. Bu 60 il ki 10 bu dəqiqələri yaşayıb 60 ildə bir dəfə Allahə eş düşmədi buna. Bir dəfə bu Allah demədi. İnsan necə olur əslinə qayıtmaz. Necə olur insan Allahı Allahına mürətəc olmur. Necə olur insan belə yaşaya bilər. Necə olur insan Allahsız yaşaya bilər. Əgər zalimdirsə, Allahı tanıyırsa, Nəticə olur, Allahı tanıyır da zalim olur. Nəticə olur. Daha bunlar bir yerdə cəm olmur. Küfrara Allahı tanımağara. Bunlar ikisi axı bir yerdə cəm olmaz. Sən istəyirsən deyəsən ki, eyni şey həm qaradır, eyni zamanda ağdır. Ki mümkün deyil. Buna digərlər nə deyir? İki nəqiz bir yerdə cəm olmaz. Ki, ziddidir. Eyni zamanda eyni məkan həm qara olsun, həm ağ mümkün deyil. Ziddlər bunlar bir-birinə. Yəni eyni insan həm kafir olsun, həm Allahı qəbul eləsin, bu ziddidir bir-birinə. Nəzər ki, eyni şey eyni zamanda qara və eyni zamanda ağ eyni zamanda ola bilməz. Bu da bunun kimidir. Bir insan həm kafir olsun, həm Allahı tanısn, bu mümkün deyil. Həm zalim olsun, həm Allahı tanısn, bu mümkün deyil. Bu aləmdə görsənməyib belə bir şey. Mümkün deyil. Qur'anın məntiqindən uzaqdır, Allahın məntiqindən uzaqdır, peyğəmbər və əhləbeytin məntiqindən uzaqdır belə bir şey bu aləmdə. Görsənməyib. Əzdənuni mennec os əsrarı mən deyir, o zənn elədi. Amal başa düşmədi, bilmədi mənim içimdə nələr keçir. Mənim içimdə nalələr var, əfxanlar var. Sirrimən əznaləy mən dur nist. Ən gözəl yeridir. Sirrimən, yəni mənim içim. Sirrimən əznaləy mən dur nist. Mənim sirrim içim naləmdən xəbərsizdir. Yəni Qalbimdə nə nalələr, afqanlar gedir bilirəm. İçimdə gedən o nalələr na nalələrdən mən xabersiz deyiləm. Xəbərdaram hansın nalələr var orada. Dalıca bax leyk çeşmə quşra am an... leyk çeşmə quşra am an... nur ni ist amma içinin içimdə olan nalələrdən xəbərsiz olmaması, yəni xəbərdar olması əladır, var. Lakin amma onun nuraniyyəti gözmə vurmadı. Onun nuraniyyəti qulağıma vurmadı, dilimə vurmadı, əl ayağıma vurmadı. Yəni nə demək istəyir? Yəni bədən, cismimlə ruhumun vəhdəti yoxdur. N olsun nalə eləyirəm. N olsun xəbərdaram naləmdən, amma gözümdə görsənmir, qulağımda görsənmir, dilimdə görsənmir. Əl ayağımda görsənmir, yəni cismimdə görsənmir. İtimdə var, xəbərdaram, amma çöldə nədir? Bədənimdə vəhdət qurulmuyor. Bədənimlə ruhumun vəhdəti yoxdur. Buna nə deyirlər? Nəfsə ləvvamə deyirlər. Allah rəhmətəylesin. Cəlaləddin Rumi qəşəng də nəzmə çəkib. Deyir o ki, deyir: övliyalar, sonra ariflər, sonra onlar ki bütün ömürlərini Allah üçün yaşayıblar, o cür böyük insanlar həmişə deyir, deyiblər bizə ki, və bunun üstündə həmişə diqqətlidilər ki, hər gün Heç olmasa bir saat, heç olmasa bir saat Allahla xəlvət elyin. Bütün işlərinizi qoynqırağa. Çəkilin qırağa. Elə bilin ki bu aləmdə bir saat olmayacaqsınız. Orda ancaq məşğul olun namaza, məşğul olun zikrə, məşğul olun Quran oxumağa. Ayrılın bu dünyadan. Bu dünya sizi məşğul eləməsin. Çəkilin, bir küncdə oturun inziva elyon hər gün 1 saat deyirlər 1 saatı mən deyirəm ha çünki hər kəsən halı halına uyğun bir nəfər 10 dəqiqə eləyə bilər 1 ildən sonra yarım saat eləyə bilər 6 aydan sonra 1 saat eləyə bilər gələr bir həddə çatar ki, hər gün nədir? həmin aldadı. Yəni bu mümkündür amma o bizim üçün deyil. Buna diqqətli olmalıyıq. Bu bazar deyil ki, mən burada sənin üçün satıram. 3 Üç yaşında uşağa məsələn smartfon telefonunu vermək olmazsın, işdə də bilməzsən, barmağını sürtəcək. Buna ancaq knopxalı, düyməli vermək lazımdır. Bazardır ki, mən burada telefon satıram sənin üçün. Xeyr, bu bazar deyil. Bu o sözlərdir ki, bəndə nəql eləyirəm. Mən əhli də deyirəm, heç bu üzrə alim də deyirəm. Sağınız olaraq onlar deyiblər bizə ki, nəql eləyin bunu deyin. Məndə nə qələm, nəql eləyirəm bəndə deyirəm, deməliyəm. Bəli, biz görək nə edib, xəlvət eləyərdən. Allahla xalvet eləyirəm yarım saat, 1 saat olmasa. Çəkilək. 1 saatdan sonra görək ki, 1 saatdı biz bu dünyada döyürük. Təsəvvür edirsən? 1 saatdı məşğulsan. Ancaq namaz qılırsan, qəza namazların varsa qaldırırsan, yox müstəqil namaz qılırsan, biraz Quran oxuyursan, biraz namaz qılırsan, biraz Quran oxuyursan, biraz namaz qılırsan filan biraz təsbihi elə götürsən, Allahuəkbər, Allahuəkbər düşünürsən ki, o hansı Allahdır. O Allah haqqında biraz düşünürsən. Əlbəttə ki, zati haqqında yox, sifatı haqqında düşünürsən. Və sər. Bunları düşünürsən, bir deyirsən ki, 1 saat keçdi. Sonra gəl o 1 saat haqqında düşün. Ço o 1 saatda sən zehndən nə keçdin? Hansı günahı elədünsən? Heç bir şey yoxdur. Bizə tapşırıblar öfdi almas. Bize təqşiriblər bu cür eləyəm. Niyə bu cür eləyəm? 1. Buyurur ki, buna görə ki insan məsələn 1 saat, dediyim kimi, bir küncə çəkiləcəksə, o 1 saatda dünya ləhzələrini unutacaq. Dünyadan olan nə gəlir, onu unutacaq. Heç o haqqı düşünməyəcək. O 1. İkinci heyvani nəfsin vəsf-fəsələrindən 1 saat dolsa kənarda qalacaq. Heyvanın nəfsı nədir? O haqda danışmışam. Köhnə bəstələrə gəy baxsız, o haqda bəndə bəhs eliyik ki, heyvanın nəfs nədir? Biz demişdik axı ki, insan dünyasını dəyişəndə insani ruh onu nəyin tərk eliyir. Və demişdik ki, ruh elə həmən nəfsdir bəzi e, alimlərin nəzərinə görə yazuza gəldir nəfs yəni həmən ruh. Hə Bəziləri deyir ki, nədir? 3 dən ruh var insan üçün. İnsanı ruh, heyvanı ruh və nəbatı ruh. Ruh insan ki, dünyasını dəyişir, insani ruh onu tərk edir. Sonra heyvani ruh 7 gündən sonra onu qəbrdə tərk edir. Nəbatı ruh da nədir? Haçan çürüdü qutardı, ondan onu tərk edir. Belə də deyir ki, 3 dən ruhdur başqa-başqa. Mənada deyil. 3 dən biz hesab eləyə bilməyirik. Niyə? Çünki ruh mücərrətdir maddədə deyək ki, 3 dənə yerdir, 3 dənədir. Amma 3 tərəfi var belə deyək. 3 tərəfi var. Biri isə çıxar, sonra biri isə çıxar, sonra biri isə çay yenə də hiss etəndə yenə nədir? Gedib o maddəyə çevriləcək. Sən o cür düşünmə. Deməli, birinci məsələ budur ki, bizə tapşırıblar. Nəfs-i ləvvamədən muhayət olun. Çünki nəfs-i ləvvamə sonrakı gələn nəfslər ki, tan nəfsi raziyə mərziyəyə qədər gələn nəfsləri ki var ki, bəhs eləyəcəyik yolları inşallah. Onların hamısının ibtidası, girəcəyi nəfsə ləvamadandır. Vərir ki, məhəyyət olun. Çünki əgər nəfs bayaq arzələdim əvvəldə və sonuncu cümləni də bu ilə deyirəm. Əgər nəfs səni danlamırsa, mütləq sənə çevrilib əmr eləyəcək. Ona görə də mütləq danla özün özvü danla özün öz vədanlıla ki niyə mən bu səhv elədim, niyə baxdım, niyə eşitdim, niyə qulaq asdım, niyə dediyim, niyə əl uzatdım, niyə ora getdim və s. Yəni bu şeyləri həmişə öz vidanla gənin ki, nəfsün mələkəyə çevrilsin, nəfs-i ləvamən mələkəyə çevrilsin. Belə ki, nəfs-i ləvamən mələkəyə çevrildi, artıq da əmr etməyi qəbul edəməz. Əmr olunmaqı əlbəttə. Nədir? qəbul el eləməzsən. Yəni sən demirsən, deyil, əmr eləyirsən ki, filan şeyə etsən deyə bilirsin. Dur get cinayət elə. O da durdu get düz cinayət elədi. Mən sənə deyirəm, danış bu yalanı. Dur başdən yalan danışma. Mən sənə deyirəm, bax anaməhrim o da baxır. Mən sənə deyirəm ki, get filan kəsən özünə dur. O da gedir, durur. Nəfsinə deyir. Ləvvamı olmayandan sonra nə olacaq? Əmarı Əm olacaq. Duracaqsan filan kəsən özünə yalandan. O da ki bu dünyada nədir? Qabaq günün günotu çağı çırağı ilə axtarırdılar. İndi gecə vaxtı qaranlıqda görsənir. Allah ondan sağlasın. İnsan unutmasın, unutmasın ki, yəni əgər bu şeyləri eləsə, nəfsi heyvandandan azad olacaq. 1 və özünün qıraqdan gələn şəhvətləri, təsəvvür et, şəhvət tək qadın deyək ki, yeməyi, içməyi və s. bunlar da şəhvətdir. Bu şəhvətlər də nədir? Bir müddət sönəcək. Bir müddət. Məsələn, 1 saat da xəlbət eləyirsən, 1 saatin içində sən şəhvətdən uzaqsan. 2 saat xəlbət eləməsənsə, Allahla münasibət qurmaysansa 2 saat. O insanlar ki 24 saat Allahla düşünürlər onlarda şəhvət hissi yoxdur. Nəyinkə yoxdur? Yəni kontrol ediblər. Onlarda qəzəb qüvvəsi yoxdur. Nəyinkə yoxdur? Kontrol ediblər. Onlarda vəhəm qüvvəsi yoxdur. Yoxdur. Nəyinkə yoxdur? Yəni kontrol ediblər. Onların şəhvəti ağıllarına tabe idi. Onların qəzəbi ağıllarına tabe idi. Onların vəhmi ağıllarına tabe idi. Onların hissiy, xəyali, vəhmi ağıllarına tabe idi. Onların heyvani nəfsi onlara əmr eləyə bilməz. Əmr olunarlar ancaq ona əmr olunurlar. Nəinki heyvani nəfs onlara əmr eləyər, deyir, bir müddət onlardan azad olacaq və e, asmanın ruh içindən gələn o nalələrin səsin eşidəcək. Allah o nalələrin səsinə eşitməyi ki, içimizdə vurur. O fəğan əfxan elir o nalələr. Bizim də qulaqlarımızı açsın. Biz də inşallah o nalələri eşidək və cismimizlə ruhumuzun vəhdətini təşkilin eləsin. Bu da nəfsi ləvvamı. İnşallah gələmbəs növbəti nəvslərdən inşallah bəs eləyirik elhamdülillah rabbil alamin peyğəmbər vəhlə beytunə səlavat edirik allahumma salla allahumma salla Allah. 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 Allah.